Xüsusi sponsor 166 təmizlik xidməti. Sponsorlar nömrə 1 tədris mərkəzi və Madeira Mebel təqdim edir. O mənim cahanımdır. Dünyamdır. Əsəbləşməsin, pis olur. Hesablamışam. İldə 2 dəfə bəlirsən. Evdə əsasən anamın sözü keçir. Çünki həyat yoldaşından mübahisə eləyib haqlı çıxan kişi görməmişəm. Bir dediyimi 2 eləmir. Atam simic deyil, yığımcıldır. Aslında bilgiler için renkleri gelir. Çok elim adamdı. Bu evdekiler benim hayatımdır. Sevinen adama oxşamırsan. Bilirəm, indi deyəcəksən ki, dayın oğlu mülayim ailəsindən gələcək, evdə səs-küy salacaq, evi dağıdıb çıxıb gedəcəklər. Dayı, bilirsənsə, demə bir cavabını da bilirsən də. Əlbəttə cavabını da bilirəm. Dayı oğlu pis oğlan deyil ki, gələndə də həmişə özdə əli dolu gəlir. Gülər üz, başqalarının əmsi oğlu kimi qara qabaq gəlib oturmuş. Necə sən, nə var, nə yox? Az, mən yaxşıyam, sən arıqlıyıb günü gündən yoxa çıxırsan, nə məsələdir? Düzdürsən? Ha, bənə? Ay, necə sevindim, Michael. Az, nə sevinirsən? Adam sifətindən dönübsən, işıq dirəyini oxşuyursan. Bax, görsən, nə getmişəm, deməli bu sütü. Qəşək, içirsiz uşaqlarınız da arıqlayıb. Həlim qardaş, sən də axşamdan için yatın, görün nə olacaq. Ay, Güləndam bacı, mən də bayaqdan fikir vermirəm. Sağ ol, var ol, Allah köməyin olsun. Sağ ol, qarşın qabağında olsun, sağ ol. Allah eləməsin. Yox, südümüz var idi, dünənləri almışam, nəyə baxırsan? Aa, sən market südünlə bu südü bir tutursansa da mənim sağa sözüm yoxdur. Uzaq qohum yaxşıdır, yoxsa yaxın qonşu? Ay, iki adamsan, alim adamsan, bu nə sualdır verirsən? Ailələr talelər verişidir bura. Yoxsa bu birazdan qayıdıb soruşdursan ki, dünyaya bir də gəlsəz, bu sənəti səkərdiniz. Əla sualdır. Orda ne? Dünyaya bir də gəlsəydim, bu sənəti seçərdim. Cavab verəcəm, verəcəm. Belə baxanda niyə seçməzdim? Gül kimi işim var. Evdə işləyirəm, zal qəşəng, cəmin müəllim müdürüm, nə istəyirəm. Məşgün vaxtı-vaxtında eləyirəm, sağlamam, qazancı da yaxşı. Hədə? Orda nə? Hər gün şəhərlənirsən özün üçün burada. Nə becivə? Nə bax, sənə sözün canı başqadır. Nə olub yəni, qalın qaral. Ata, mən bugün 5 almışam, Halal olsun, olur. Afərin. Ata, Səlimin gündəliyini gətirib, baxırsan? Lazım deyil qızım, mən oğluma inanıram, bilirəm, çox yaşam. Nə elə deyirsən, ay ata? Bax, sən də bilirsən ki, Səlimin 5 almağı ay tutulması kimi 40 ildə bir olur. Gətirin, bax da. Lazım deyil də qızım da, mən oğluma inanıram, afərin oğlum. Həmişə dərslərim o belə yaxşı olur. İndi dayı oğlu gələcək, mülayim. Gətirib gündəliklərimizi onların uşaqlarına göstərərsiniz. Qoy görsünlər ki, mənim balalarım necə yaxşı oxuyurlar. Yadından çıxmışdı, hə? Deməli, 3 kilo kartof, 2 kilo un, 20 dənə yumurta. 20 dənə yumurta, 20 dənə yumurta. 2 dənə soğan, 1 dənə uzun soğan. Həlim, nə olub, yenə belə bir tərsən, elə bir ki, cin atına mindiriblər səni. Nə olub, ay Həlim? Cin atına minərəm də, minərəm də. Bu nədir? Nə olacaq, Həlim? Elə bir ki, görmürsən, çəkilərdir də. Mən də bilirəm, çəkdi. Vərəqlərinə bax, elə bir kitab açıram. Həlim, yaxşı da, sən ümumiyyətlə kitabları sevirsən, hər şey kitab gözünə baxırsan. Cahan, ayda 150 maaş işıq pulu gələr. Hə? Hansı evdə görülüb? Bax, düş bir dənə qonşuların bir-bir qapısını döy. Dinən sizə ayda işıq pulu nə qədə gəlir? Bax, həyatım, sən həmişə belə sənəyib. Amma haqsızsan, haqsızsan. İndi bu dəqiqə elektronika dövrüdür, elektronika. Hər şey evdə var, görürsən, hər şey də işləyirdi. Ona görə də yəni belə də olmalıdır da. Dayan, dayan, mən də bilirəm elektronika dövrüdür. Evdə şirniyyə seyxi açmışıq, hə? Heç şirniyyə seyxinə 150 maaş pul gəlmir, ayda. Qənaət eləmək lazımdır. Həlim, neyinirsən, neyinirsən sən, ay Həlimi? Belə şey olar, mən burada rahatdır yazmaq, ay. Yazırdım, o burada siyahını mən yazırdım ki, elə produktun siyahısını yazırdım mən. Cahan, sən canı bəsləyib, başımı xarab eləmə, sən dədön babon, bəyəm siyahını notbukda yazıb. Sən canı bağlı onu, bağ, götür bunu, bir-bir qeyd elə bura. Və salam, oyun çıxartma sən canı. Mən evdə telefonu zərətqəyə qoymuram, gedib işdə qoyuram ki, ayda pul az yazsın, bu oyun çıxardı.
Bravo, 150 makul gələr. Həlim, burada mən rahat et də yadım. Orada yazanda, kağızda yazanda kimsə gəlib cırıb ata bilər. Burada hər şey qalır, yadaşda. Cahan, ekonomi eləmək lazımdır. Bax, hayatım, sən artıq düzgün danışmırsan. Sənki ekonomidir, sənki ifrat dərəcəsində çatdırmaqdır. İfrat! İfrat. Bu sözü hardan öyrənmişsən sən mənim canım? Hansı kitabdan oxumuşsan? İfrat, qəşən sözdür. Amma ifrat dərəcəyə siz çatdırırsınız. Cəmat ayda 150 manatı ev puluna verir. İpotekanı ev götürür, ayda ödəyir. Nə danışırsan sən? Ekonomi eləmək lazımdır. Bax, belə deyinə-deyinə səni ekonomi. Bax, belə deyinə-deyinə səni ekonomik eləyim sən də bax. Yaz bura. 2 kilo soğan. Demişdir bana. 20 dənə yumurta. Uf, buna nə oldu ye? Niyə işləmir? Hə, de. Pulu ödəməsən işləməz də. Atam gül, niyə ödəməyiblər? Adam heç belə şey umudar. Evinizdə yeni yetmə var, ya, yeni yetmə. Bu dövrdə yeni yetməyə lazım olan 3 dənə şey var. Su, yemək, internet. Aa, yox, birinci internet, su, sonra da yemək. Belə şey olar. Səhər tezən durasan, internetin olmasın. Bəlkə mən sevgilimə sabahın xeyir yazmaq istəyirəm. Ay, yox, mənim sevgilim var. Nəysə, yenə də internet olmalıdır da. Oyunda da axırıncı level idim, dostumu udurdum. Neyiniyim? Bəlkə nənəmcilə gedim. Ay, yox, nənəmcilə də girirsən, hələ bütün cini yedizdirirsən. Qapını açırsan, piraşkilərlə cəriyanı var. Ay, Səlim, yemək yiyirsən? Səlim, yemək. Nənəm gələ gəyirəm 35 kilo, qayıdıram 50 kilo. Yox, bu onu da istəmir. Ən yaxşısı durum atama deyim, tez geçsin, internet ödəsin. Belə olmaz axı. Necəsən mənim əziz bacım? Nə oldu, nə istəyirsən? Ayda, gələk nəsə olsun. Elə belə mən gəlib bacıma deyə bilmərəm, necəsən? Yaxşı, yaxşı. De görüm, nə istəyirsən? Şeydir, evdə internetimizi kəsiblər də. Deyirəm, bəlkə megabaytın olar, aç da. Xayiş edirəm. WhatsApp-da bir kəlmə yazacam, valla. Sən o kəlmə yazandan sonra PUBG, MUBG, Fortnite, bax, yox, valla, valla yox. Bir kəlmə WhatsApp-da yazacam, sür. Çıxacım sənin internetini. Yaxşı, onda de. Kimə nə yazırsan? Sənə nə var? Əsas onda sən mən megabaytı ver. Vermirəm. Yaxşı, vermə. Megabaytıva qalmamış. Amma sən yadda saxla da, sənin də mənə işin düşəcək. Səlim, bu vaxta qədər mənim sənə işim düşməyib. Düşməyib? Düşməyib. Bundan sonra düşməz. Heç vaxt düşməyib. Əminsən? Misal üçün, bəs keçən dəfə sənin rəfiqələrlə oturmuşdun, mənə çağırdın, dedin ki, get bizə dönərəm. Yadındadır? Ay, Səlim, o bir dəfə olub. O vaxtda pulun qaldığı ilə sən özünə də dönərə gətirmişdin. Əsas o deyil, əsas o deyil. Əsas odur ki, mən gedib o dönərə alıb gətirmişdim. Amma sən o pulundan özünə də dönərə almışdın. Fərqi nədir? Keçən dəfə də sən zəng eləmək istəyirdin. Yadındadır, kontrun yox idi. Telefonu mən sənə verdim ki, zəng elə. Yadındadır? Mən Heç nə olmaz. Sənə də mənə işin düşəcək də, onu da danışarıq. Görəlik. Lazım deyil. İndi çıx, qoy dərsimi eləyəm. Yo, gərək elə birinci özümdən başlayayım ekonomi eləməyə. Evdəkilər də mənə baxıb, özlərdən bu nə görürsünlər. Yoxsa gələn ayın maaşını elə kommunala xərcləyəm. Biraz ekonomiyadan heç kəsə zərər gəlməz. Məsəl üçün, əlimi yeməkdən əvvəl və sonra yumağıma ehtiyac yoxdur. Bir dənə səhər yeməyindən əvvəl yuram, bir də axşam yeməyindən sonra. Bəs salam. Day hər gün yox, həftədə bir dəfə çimərəm. Doğuda məşq zamanında çimərəm. Day ora o qədər pul verirəm. Qoy bir faydası olsun da mənə dəyərəm. Gözümü də ki, qırxmıram. Cahan deyir sənə uzun saxlam yaxaş. Gələk uşaqlara deyim ki, hər şeyə qənaət eləsinlər. Qənaət iqidi yaraşıq. Bu da oldu, həlimlər sözü. Yaxşı, bəs yemək məsələsində olarsan. Nahara elə nə qədər pul xərcləyirəm. Tapdım, işə yeməyi evdən aparacaq. Əvvəllər görə restoran var idi. Cahanla uşaqlarım da deyəcəm ki, yeməyi evdən götürsünlər. Birdən razı olmasalar, deyəcəm ki, ev yeməyi dietikdir və sağlamdır.
Onda özləri qaça-qaça gəlib yiyəcəklər. Dahi əmi, dahi. Elm dünyası məni itirməyinə çox şey itirdi. Bax, bal təzədir. Onunla yeginən. Baldan yeyin. Baldan mütləq yemək lazımdır, kızım. Yox, mən balam. Ha, otur, otur. Bal yeyərsən biraz, həyatım. Bu nə davalar? Ot görək. Şikayət. Nə? Sizdən nənəmə. Nə şikayət? Bəsdir bu qədər. Baba, sən başın xarab olur. Bir dənə nənə qalmış da bu işə qalxmayasan. Siz niyə şikayət edirəm? Niyə? Onlar ki, mənim valideynlərim internetin pulunu verir. Mən niyə sizə görə dərsdən qalmalıyam? Ay, sən görən də elə biləcək ki, sən bütün günü dərs oxuyursan, ay Allah, bütün günü əlində telefon, internetdə boş-boş gəzinirsən, Sizə elə gör. Atacan, sən xalxın valideynlərinə bax, gözümü işıq gəlsin. Dostumun atası nəinki evdə, maşını da internet çəkib ki, oğul maşında da məşğul olsun. Mənim də sözüm yoxdur. Siz ya bizi bir dənə internetə görə, bir dənə işığa görə başqaları ilə müqayisə elədiniz. Mənim də sizə sözüm yoxdur. Sizə oxşamışam da. Həmişə siz deyildiniz ki, mən biraz nito eləyəndə ki, xalxın uşağı belə, rəfqəmin oğlu belə, görünə yaxşı oxuyur, sən niyə belə deyilsən? Bu xalxın uşağına bax, gör özün necə yaxşı apar cəmatın içində. Siz deyildiniz o. Yaman dilin uzanı bağ sənin. Həlim öldür də məni, öldür məni. Ay qız, bu dəqiqə deyən görək, pullara sən boylə vermisənə belə danışırlar. Ay bala, birinci evdə işığın pulunu ödəməliyik, sonra internetin pulunu. Yox, mənim dərslərim var axı, mənə internet lazımdır. Qızım, bax, bir dəqiqə deyən mi, başım getdi, Həlim. Qızım, internet necə işləsin əgər işığı yoxdursa? Birinci gələk işığı öyrəməlisən ki, sonra internet olsun da, yox. Mən onu düşünməmişəm. Ay, sağ ol, düşünmək lazımdır danışmaqdan qabaq. Bugündən evdə yeni qanunlar qoyuram. Hamamda çox çimmək olmaz. Feni toqda saxlayıb başımızı 8 saat qurutmaq qardı. Telefonda gic-gic oyunlar yükləyib oynamaq bitdi. Əgər belə olmasa... Bilmirəm, bir də görəcəksiniz ki, təcili yardım mənə apardı. Allah yaraq eləsin. Siz atasız qalacaqsınız, sən də həyat yoldaşsınız. Niyə elə deyirsən, Həli? El dünyası da alimsiz. Ay, ata daydı ilə yıxıla böləyik də biz. Sən niyə elə deyirsən, axı? Mən başımı götürüb qaçacaq, əcəliyəm. Ay, qız, otur, yetdi dəqiqə deyən, əsəbləşmə sən, canım. Bir abırçılıq deyindi, qonşular səsimizə işləyəcək, bunlar süpürə başında da dava eləyirlər. Birincisi, ata sən niyə deyirsən, ikincisi də ki, çox qəribədir, amma ilk dəfə Səlimlə razılaşıram. Səni bu evdə həmişə düzləyib. Sadəcə qədrimi bilmirsiniz. Hə, onda yadıma salarsan, sənə bir dənə qədr ağacı əkərəm. Yatım, Həlim. Hə, nə oldu? Amma mən sənə bir də söz deyim, elə bir düz deyirlər. Ata, üç nəfərə qarşı təksən. Axırda bilirdim hələ belə olacaq. Sən də bu boyda oyundan həngamədən sonra axırda da uşaqların tərəfini tutdum. Amma heç də belə deyil. Mən deyən olacaq. Qanun qanundur, vəssalam. Yiyin içəri bizi. Durun, gedin dərslərimizlə məşğul olun. Durun. Mənim iştahım qaçdı. İştahım qaçdı. Mənim də. Səbdən əllər məsələ edir. Nigar, nə olar? Bax, bu dəfə quşlarımı qısa elə. Ey, Aycahan, sən də bir dəfə denəndə ya qısa elə, ya uzun elə. Hər dəfə bir dəyişiklik istəyirsən. Ay, qız, yox, Həlim deyir də, bir dəfə bir qısa elirsən, bir dəfə uzun elirsən, o da gətirib bədxərcləyə çıxardır. Aa, mən üçün bədxərcləyi düşünməmişdim. Gör, Həlim. Ay, qız, sən heç narahat olma. Sən düşünməsən də olar, Nigar. Mənim həyat yoldaşım Həlim hamının yerinə bədxərcləyi düşünür. Deyirəm ki, Aycahan, bəlkə səni bir dəfə belə fərqli obrazda eləyək, nə deyirsən? Qaqlı ideyada. Elə-elə məni, gözəlləşdir o ulduzlar kimi. Amma nə indirsən elə, qara eləmə məni, belə qara temlər belə eləmə, Nigar. Bir dəfə getmişdim bir ustanın yanına, eləmişdi loppa bir dəyə qara gözlər, elə bir ki, elə bir. Haçan getmişsən sən başqa ustaya? Haçan onu sən zaman tapdın, getdin? Mən?
Ay Nigar bu da gidiyor. Her defa sen Instagram sayfa bakanda, ay ne bileyim Gebel'e, ay ne bileyim Naxçıvan, ay ne bileyim haradasa de içine ay gün Kezimovanın yanındasın da onu bəzəməkdən sən yorulmadın bacı. Ona göre de mən getdim de başkasının yanına da. Hatırladım, klip çekilişini deyirsən. Hə, bir dəfə oldu belə, klip çekilişi vaxtı. Sən də həmin fürsətdən istifadə elə, xəyanət elə, hə? Yenimi, indi oldu da bir dəfə, ama kaş bəsədim, getməzdim o yanlı. Gözlerimi görsəydi, Həlim məni görəndə qorxdu, dedi ki, qız bu nədir, ifritələrə oxşayırsan. Dedim ki, çox sağ ol Həlim, çox sağ ol. Sənə bu da azdı. Deyirəm də. Oho, Həli, nə olub? Yenə əsəbisən, görürüm keyfin yoxdur. Nə var, yenə səni tapmaq istədiyin şey başqası icad edir, hə? Düz deyə, bu da icaddır. Evdəkilər Həlimin axırına çıxmağı icad ediblər. Necə? Nə olur? Nə olacaq, ey müəllim? Kommunalilər lap mənim axırıma çıxıb eri. Üst-üstə qoysun, maaşıma çatır ey. Bu düzdür də. Günah səndədir. Evin kişisi kimdir? Mən, kim olacaq? Gərək nəzarət elə özün eləyəsən. Aa, məsəl üçün mən evdəki lüsturan lampıskalanın yarısına kimi çıxarmışam. Valla, sən lap biyabırçılıq sanki. Cahan sənə görsə mənə şükür eləyər. Sən mənə didillərmə elə, gördüysən ki, xərclər yarıba yarı azalır. Maşallah, zalım bütün günü işləyir. Sən dağla, mən dağlayayım. Day nə oldu? Demə. Yaşamaq lazımdır, yaşamaq. Ama yəni xərçsiz yaşamaq lazımdır. Ayax, gör nə qədər kommunal gəlir. Bunun qazı var, işığı var, suyu var, hələ interneti demirəm. İnterneti vermə. Ay, o internetsiz şey ola. Bütün işlər internetin üzərində qurulub. Nədən sən? Nə yalan deyim, mən evə internet çəkdirməmişəm. Vaxt aparıb başdan ayaq. Oturlar bütün günü kompüterin internetin qabağında. Elə bir ucdan yeyirlər. Orada kökəlirlər. Nə lazım? Hiç dəxli var. Çox dəxli var, niyə olmasın? Ha, kök nə eləmişəm? Evin suyunu gündə 10 dəfədən artıq açmaq olmaz. Necədir sənəcə? Ay, yox, yox, mən elə şey deyəmərəm. Mən onu tətbiq eləsəm evdə, Cahan məni evdən qovar. Nə danışsansın? Yox, səndən də mənə faydalı məsləhət gəlməz. Gərək başqa şey fikirləşim. Zala gəlməyəcəm. Zalın pulunu elə götürərəm, kommunaliyə verərəm də. Ay, sizin də gözünüz elə mənə çatanda açılır. İşdə, işdə. İşdəm var, gəlin orada işdəmi görün. Azal. Yox, Pərvanə, belə olmaz. Deyir ki, həftədə iki dəfə kimi ekonomi eləyir kişinin oğlu. O günlərdə dedi ki, yox, həftədə iki dəfə çoxdur, bir dəfə kimi. Sabah deyəcək ki, ümumiyyətlə kimi, mən nə ayıram? Vay, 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 belə şey olar. Olar da Pərvanə, olar. Amma mən sizə başqa şey deyim, son ayın xərcləri çox oldu deyə. Deyəm, bəlkə ona görə deyir də, indi onu da başa çıkmıyor olur, haradasa. Ay qız, bir də gördün, deyəcək ki, salona zada da getməkdə. Ay qız, yox, elə şey olar, salonun xərcləri özüm verirəm, o vermir ki. Bir də ki, mən sizə başqa şey deyim, hər şeydən imtina eləyə bilərəm, amma salona yox. Qadın gərək özünə baxsın, baxımlı olsun. Yox, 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 baxım dənə. Görürsən, mən bolsuz qala bilərəm, həyatı boyu, yox, yox, yox. Ay qız, mənim bir müştərim var, yoldaşı ekonomi edək deyə-deyə. Qızı qoymur salona gəlməyə, axırda gedib özü bir xanımla tanış oldu, qızdan da ayrıldı. Ay, bacım. Ona görə müştərilərimə həmşə deyirəm ki, mütləq özünüzdə baxın. Görürsən də, belədilər bunlar. Görək, getdi, ayrıldı, hə? Yox, mən başa düşürəm, amma salon vacibdir. Amma bir tərəfdən Həlimin haqlı olduq şeylər də var da. Elə bir çox xərcləri, internetə zada çox pulumuz gedir, nə bilim. Sizinki nə xərclərdir ki, Həlimin maaşı azdır. Kişi gərək ailəsini dolandırsın, yoxsa ki, ora getmə, çinmə, onu eləmə, bunu eləmə, belə şey olar. Ay qız, yazdıq Həlim. Əslində işləyirəm, qınamaq da olmur. Səhər gedir, axşam gedir, o qədər yorğun olur ki. Kişi çox da yeməyə başladısa, deməli, az işləyir. Düz deyirsən, amma baxma da, Həlim əlindən gələni eləyir. Maaşı azdır da. Ay qız, əsas da maaşdır da. Geçsin özünə bir biznes qursun, bir iş qursun. Taxın kişiləri necə eləyir, o da elə onu kimi də. Həlim və biznes qeyri-mümkündür. Həlim biznesə başlasa, onu sırazı aladarlar. Yo, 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 biznes hara, Həlim hara. Amma maaşı azdır, düz deyirsən.
Yine iş tapsın özüne. Ne bileyim vallahi, menden demektir. Sonra demek ki, pervane demedi. Kişiler cürbəcür olur da. İndi mən kitabı ele getirip de, o başa düşürsən, her şey elm tərəfdən baxır, elm. Bir, iki, üç, dört, əla, əla, yaxşı gedirsən həlim. Məllim, nə bir, iki, üç, əlli, əlli bir, əlli iki. Nə 50 ay həlim, bayaqdan baxıram, heç 5-dən o tərəfə keçə bilməmsən. Ay müəllim, 1-2 ara, 5 ara. 5-1, 0-50-yə yaxındır da. Zalın suyundan da ay həlim, yalandan danışmayaq. Doğrunun dozasını artırmaq adamların xoşuna gəlir. İnan mənə, bura gələndən dilimin lüğət tərkibində dəyişmişəm. Toyuğa protein, makarona da karbohidrat deyirəm. Tək sən elə deyirsən ki, çoxları elədi. Amma belə baxıram, heç xoşuma gəlmirsən, elə bir geriləmsən. Doğrudan ay müəllim. Hey, kökəlmişəm. Stresdən deyək. Nə bilim, ay müəllim, evdə söz söhbət, stresdən ancaq yiyirəm. İndi də Cahan mənə deyir ki, sənə psixoloq aparmalıyam, gələk psixoloq yanına gedək. Nə badə, ay həllim, nə psixoloq? Bugün psixoloq deyən sabah falçıya müəssir ekstrasens deyir. Ən yaxşısı, sən gətir o pulu ver mənə, mən sənə başqa variant təklif edeyim. Nə variant? Deməli belə, 3 aylıq gətirirsən zalın pulunu ödəyirsən. Aha. Sənə verirəm qəşəng bir boks torbası. Aha. Cahanla vurun ikiniz də, nə qədər bacarırsınız, bütün stresinizi atın. Sonra da heç bir-birinizlə dalaşmağa heyiniz də qalmayacaq. Həm sağlam, həm faydalı. Hə, bir dənə zal qalmışdı da, mənə atış gəlməsin. Mənim zalımı minlərlə adam seçir. Tək zalımı da yox, elə mənim özümü də. Doğru. Sən mənə inanmırsan, amma mən sənə bir söz deyim ki, mən bu boyda məşqçilərin içində ən tanınmış, həm də Instagramda ən çox izləyicisi olan biriyəm. Mən bir dənə onu bilirəm ki, bu qədəzalı adam gəlib gedir, heç biri səni seçib almayır. Sən də seçiblər də, ay həlim, ona görə ələl psixoloq gəzirsiz. Bircə onu bilirəm ki, bu dünyada gərək seçilən yox, seçən olasan. Sağ ol, müəllim. Ona görə işdə. Baba, bu sözü deyəndən sonra onun arxasında gelir ki, gülürsən, ey ay müəllim, məşğul keçək. Elə ay həlim, elə bir, iki. Deyirəm, bəlkə işığı söndürək, şam yandıraq bir dənə. Şam yeməyi deyil. Şam yeməyin şam ışığında yiyərlər də. Ağlıma burada bir dənə mahnı gəldi. Qoy ışığı söndürüm. Qoy ışığı söndürüm. Qoy ışığı söndürüm. Qoy ışığı söndürüm. Sən hələ salallar, qoluyublar səni. Anacan, başqa vaxt deyilsə ki, atamız romantikdir. Amma gör necə romantikdir. Çox romantikdir atamız. O romantika deyil, o bilsən nədir? O ışığa qənaətçilik deməkdir. Yəni ki, qoy ışığı söndürüm ki, pulu az yazsın. Ata, əslində sən bilirsən, bir dənə şamın qiyməti bu otaqdakı elektrikdən daha bahadır, ya? Qadın. Halal olsun, qızım. Elə onun ağlındasın. Evdə həkimimiz var idi, bir dənə elektrikimiz şapılırdı. O da çıxdı. Bala, sən kim olursan ol, əsas odur kompüteri az oyna, işıq az yazsın. Yəni, belə deyək ki, atam deyir ki, nə inirsiz eləyin, nə olursuz olun, bir dənə evdəki pulu çox az xərcləyin, yəni çox xərc eləməyin. Düz deyir. Mənim ağlımdadır. Düz deyirsən. Dərhal başa düşür. Halal olsun qızım. Bak, yaxşı dedim bana. Həmşə demişəm də, bu qız mənə oxşayır. Düzdür, ağıldan arasına oxşadı da. Bəs mən kim oxşayam? Sən də anan nənövə. Hər söhbətdə varsan. Ana nənə. Bəlkə ata nənəsinə oxşayır, hə? Ata nənin səni həmişə hara gedirdim, düşürdü söhbətin içinə. Yaxşı da, yaxşı da, verəməyim. Mən kimi oxşadığımdan daha vacib problemləriniz var. Məsələn, Wi-Fi hələ də ödənilməyib. Ay, oğlum, oğlum. Wi-Fi hələ də ödənilməyəcək. Atın sənin maaşına qədər. Bəs ata mənim dərsləri necə olacaq? Dərslərinizi düşünürsünüz? Onu keçən ay düşünərdiniz. Enerjini boş yerə sərf edəyincə, dərslərimizə sərf edəyərdik. Ata, sən onu Səlimə denəmə. Sən bilirsən ki, mən boş-boş işlərlə məşğul olmuram. Güya, mən boş-boş işlərlə məşğulam. Bəs keçən əvvəl kim idi beş alan? Mən deyildim. Ay Allah, sən... Mən dərslərə girməsəydim, məşğul olmaqsaydım, bu beşi mən necə alardım, hə? Ay, sən ayda ildə bir dəfə beş alırsan. Görən də elə biləcək ki, hər həftə
həftə 5 alırsan, düz demirəm. Mən istəsəm hər həftə 2 dənə 5 alıram. O sadəcə istəmirəm ki, mənim sinif yoldaşlarım məndən pis olsun. Özlərini çox pis hiss edəcəklər. Hı-hı, mən də inanım da, 100% inanım. Yaxşı, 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 bəsdir də uşaqlar. Bu adam bir uşaq yürüdü bana bu laf qoyur. Qabla bəxtin də. Yeməyə bizi yiyin, yeməyə çəkirəm indi sizə. Elimdəki heç telefonu hara qoyur. Ay, qız, atma onu bə. İndi ki, təzə telefon al da. Əlbizdən telefon da qoya bilmirəm, heç elə. Deyirəm, nə varsa qazda var, aylığı da az yazır. Yaxşı ki, evdə az olur, ayda bir dəfə yemək pişirir evdə. Yoxsa qazın pılını da qabağını ala bilməzdik. Pultalara qoydum. Həlim, ay Həlim, nəsə lazımsa, deyinə mətbəkdən gətirim, nəsə gedim biraz vannada, vanna qəbul eləmək istəyirəm. Aylıq otur yerə. Otur, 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 sən canı otur aşağı. Nə vanna? Çinməyi saxlayın, qardı. Gündə iki dəfə çinmək olar. Yığışdırın, ən azı bir dəfə, o da ki, həftədə bir dəfə. Ha, cəmaat indi çinmir. Evdə çinmirlər ki, suyun pulu qalxıb, qaz çox yazır. Hələ biz şükür edirik ki, az yazıb. Həlim, sən deyəsən, başın yavaş-yavaş getməyə başlayır o tərəfə. Dayı, başım gedər də, hələ şükür edirik ki, başım o tərəfə gedir, bu tərəfə getmir. Mənim yerimə başqası olsaydı, evdən çörək almaq adı ilə çıxardı, bir daha geri qayıtmazdı. Sən elə şükür elə. Başa düşmədim, həlim. Yox, elə bunu da elə gidən, hə? Sən bunu da elə gidən, sən. Düz deyirəm də. 150 manat, 150 manat az pul deyil, ay qız. Ayda 150 manat şey pulu gələ. Həlim, bir dəqiqət yan. İndi sən bütün günü bu 150 manatı deyinə-deyinə gəzəcəksən ki, belə-belə. Mən başım pişəcək, həlim. Məndən axsı deyilə, Cahan. Bir şey ki, yaxşı olmayan da, gecə yuxumda da onu görürəm. Düz deyirsən, bir işin içində sən varsan, mən hər şeylə aram. Şş, neyiniyim, dayı. Mənimki də belə gətirib də, bəxtim yoxdur ki. Deyirəm ki, hər kiçik hadisəni belə böyütmə qabiliyyətli. Heyranım da, heyranım. Nə deyim? Nə? Kiçik hadisə? Sən buna kiçik hadisə deyirsən. 150 manat sənə üçün kiçikdir, hə? Balaca puldur. Dayı, sənə sözüm yoxdur. Hə, yaxşı. Hadisə böyüdü, balacadır, sən özün-özündən danışarsın. Mən baş beynim getdi. Həlim, mən gedirəm. Özün danışarsın, həlim. Mən işlənirəm, mən artıq gedirəm. Ay, hara gedirsən? Hara, nə oldu? Yaxşı ki, deyirəm, evdə bir dənə ən belə pul aparmayan şey 166 xidməti deyək. Ucuz və keyfiyyətdir. Yoxsa bu kommunalini, sənin bu kompüterin, internetin, nə bilim, uşaqların bu telefon pulu. Deyirəm, 166-nı nə tez yadında saxlayırsan, sonra da deyirsən ki, Cahan ekonomiyalıdır, mən tapmışam, 166-nı, mən. Neysə, mən gedeyim, sən burada özün-özünə fikirləş. Mənə kontrolüşürə də telefon var, megabaytım yoxdur. Abala, nə megabayt? Sən bu aylıq megabaytın, bu evin Wi-Fi-ndan çox pul aparır. Bəsdir, dayı, dayı. Özə telefonu qoy qıraqa. Gəl, otur adam kimi evdə, bilək ki, evdə bizim oğlumuz var, Səlim adında. Hərdən bir çıx çölə, bir göz vaç, ətrafa bax. Gör, çöldə nə baş verir. Geri müstələ telefonun içinə. Nə işi? Yer gək kitablarımı oxu, dərsimi oxumusam? Nəyəsə, atıb, başa işdim, getdim. Da, bilmirəm, bulağın əlindən ara gedib, məni. Aaa, işığı niyə söndürdün? 7 qəpik ekonomiya, Cahan xanım. Başa düşmədimi? İndi 7 qəpik ekonomiya, mən yatıram bəyəm. Niyə söndürdün ki, işığı? Gəlmişəm dincəlməyə, mesaj yazıram, görmürsən? Cahan xanım, bura yataq otağıdır. Yataq otağında nə inirlər? Yatırlar. İşıq bəs sizin nəyinizə lazımdır? Ya mesaj yazın, ya da uzanın dincəlin. İki yoldan birini seçin. Ya işıq gələn tərəfə gedin, ya da itürən tərəfə. Ayda. Sənə sözüm yoxdur, həri. Bir dənə işıq az yazsın deyə, sən məni itürən tərəfə göndərdin. Cahanım, mən həmşə sənə acı söz demişəm. Demişəm ki, gözümün işıqı, gözümün nuru. Amma bunun işıq puluya heç bir adiyyatı yoxdur ya. Neyinirsən sən orada? Kimdən yazışırsan, ne sən? İşim mamı ilə yazışıram da. Səndən salam göndərin. Ateşli salamlar. Mama, Həlim sənə ateşli salam göndərir. Elə də salam göndərirsən ki, güya hər şeyi mən deyən kimi eləyir səni. Ah,
cevap yazdım. Hı? Deyir ki, ərinir özü telefonu götürüb salam verməyə. Dalınca da yazıb ki, düşmən cevap ateşi ilə susturuldu. Günah məndə daxil. Dinən salam neş göndərirsən, ey. Qulağası, indi başqa sözüm var mamaya? Yoxsa işıq yandır, mən mesajımı davam edeyim. Gül rengi çay demeyeceğim. Ah, dayan. Ne olup Helim, korkuzursan beni. Terpenme. Terpenmeyeyim. Niye? Niye sağ ol? Çay demliyorum. Ay sağ ol. Ha. Lazım değil. Niye? Tok besinde çay demliyorum. Ha ben yoruldum işin pulu vermeyden. Ha bunu gazda kaynakta çayda. Helim. Sənə qalsa, biz gerek ocaqda yeməklərimizi pişirir, hə? Hiç olmaz. Prosta gerek odun çatdırasan da ona da. Həm də ki çayniklər tez-tez xarab olacaq, qaralacaqlar. O da bir rasxod deyə, gündə bir dənə çaynik alan deyil. Deməli, bu rasxod olmasa, od qalasaq daha yaxşı olardı. Hiç olmazdı. Amma kətdə böyükəm. Biz kətdə yeməkləri ancaq odda pişirirdik. Bizə nə qəşəng olur. Bəh, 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 dadından doymaq olur. Harda, harda? Kətdə də çayniki dələ qoyurduq odun üstünə, qəşəng çay qaynadırdıq orada. Deyirəm, Həlim, sən bu dəqiqə hardasan? Odlar diyarı Bakıda. Ay, sağ ol, odlar diyarı Bakıda. Bəs Bakı nədir? Bakı nədir? Hı-hı. Şəhər. Ay, sağ ol. Səncə şəhərdə, bina evində ocaq qalamaq olar? İnanırsan, imkanım olsa balkonda toyuqca da saxlayıram. Bir dənə o qalmışdı ki, səhər-səhər xoruzun banlamağına biz oyanaq. Ha, nə olar ki, bu dinlikin yerinə onu istifadə edəyərik də. Tez durarıq burada. Yox, həyatım, düz demədin. Niyə? Çünki bu dinliki söndürmək olar, amma xoruzu söndürə bilməyəcəksin. Niyə ki, xoruzu da istədiyin vaxtı kəsib yiyirsən. Qoyruğunu da verəcəm sənə. Mənə niyə? Qəşəng xoruz qoyruğu saydırlayarsan. Deyirəm ki, nə yaxşı ki, bu sənin zarafatlarıma şotçuk yoxdur, yoxsa vurardı kəllə çarxa. Həh, Cəhanım. Daha bayaqdan hesablayıram. 150 işıq. 40 su. 20 internet. Ne indirsən, Həlim? Heç nə, ölüm fərmanını yazıram. Hələ mən də onu deyəcəkdim. Belə olmaz, Həlim. Kondisioner işləmir, uşaqlar orada istidən partlayırlar. İnterneti kəsmirsən, uşaqlar dərsini oxuya bilmirlər. Öyə şey olar. Bir dəqiqə deyəm, bana heç kəs şikayətlənməsin. Keçən ay etdiklərinizin cəzasını çəkirsiniz. İndi başa düşmədim, biz ömür boyu belə şəraitdə yaşayacaq. Şükür Allah, nə olub ki bəyəmizə, gül kimi yaşayırıq. Hə, gül kimi yaşayırıq, amma solmuş gül kimi. Şükür eləmək olmayan. Mən bilmirəm, mən bilmirəm neyinim ki, sizi razı salım. Amma mən bilirəm. Nədir ki, öyle, bilirsən? Bana birinci növbədə bu dəxlisiz ekonomik söhbətləri yığışdırırsan. Olsun da görürsən ki, heç kimsəyə qulaqsız burada Həlim. Yaxşı ki, boynumu alırsan. Düz deyirəm də, səhərdən başlamışsan, feni yandırma, ay nə bilim suyu işlətmə, ay nə bilim həftədə iki dəfə çiyib, elə şey olar. İki dəfə yox, bir dəfə. Dəqiq yadında saxlayın. Bu lap pisdi, ay Həlim, bu lap pisdi. Bir dəfə ye. Nə oldu? Maaşım oturdu. Kommunal illərdə dediyim. Görürsən, sən də özünü sıxırdın. Görürsən, indi problemlə həll olundu. Cahan. Deyən, indi bu ayı bunu ödədim. Gələn ay nə edəcək? Həyatım, sən heç nə rahat olma. Sən niyə onu fikirləşsən, gələn ay nə olacaq? Bax, mən səni bir ekonomçul həyat yoldaşın kimi başa düşürəm ki, bu vəziyyətdən bir yerdə çıxmalıyıq, düz demirəm. Bax, məndə gələn aydan salona az getməyə başlayacağım. Daha çox vaxtım uşaqlarla evdə olacağım. Cəhanım. Ay, Can. Yaxşı ki, sənə kimi həyat yoldaşım var,
Həlimim. Amma deyirəm, çinməyi də azaltsa, laf əl olar. Yəni, ayda bir dəfə. Can, buyur, söz bir kəsli. Həlat, balalarını topla, buyur. Həlim. Nə yaxşı ki, mənim də sənin kimi həyat yoldaşım var. Amma... Nə amma? Amma... Hı. Amma sən ağ elədin. Cəhanı, nə oldu ya, yenə? Niyə elə baxırsan? Yenə üzün çöndü. Deyəsən, qorxuzursan ha mənim. Arvad kişidən nə qədər qoxsa o qədər yaxşıdır. Onda evdə sözüm keçər. Amma belə baxıram ki... Saqqalım da var, yenə mənə qulaq asmırsınız. Əzizim, biz səni həmişə dinləyirik. Amma... bu dəfə də belə olsun da, heç nə olmaz. Fikir eləmə. Yaxşı. Niyə? Nə deyirəm, qulaq as da. Bundan sonra day paltar aldı yoxdur. Bu bir. Yemək xərclərini də azaldırsınız. Bu iki. Səhər ümumiyyətlə evdə işıq söhbəti olmasın, işıq yandırmırsınız. Amma onunla da telefondan az danışırsan. Həm internet gedir, həm də telefon çox yazır. Bir də əti azaldın. Ət çox yiyirsiniz. Hər gün işə qaçdım ki, idmana əlavə paltar apar. Restorana gedirik. Yox, ora belə geyinmək olmaz. Ay, bala, bu paltarlar daha çox repçilərə yaraşır, sənə yaraşmaz. Məllim. Olar sizə bir sual verin. Ver də, onsuz da yəni fırlayıb gətirib o sualı verəcəksən. Sənə necə geyimlərdən xoşun gəlir? Bayaqdan dəb haqqında veriliş başlamalıdır, onu gözləyirəm. Anoz da politik izlədib ki, olmaz baxmaq. İstəyirəm bilim bu ilin dəbi nədir, rəngi nədir. Çox maraq. Bax bu. Eləcə Seycan kolleksiyasıdır bu. Mən 7000 bir dənə köynəyim, jaketim var, onu da giyinib gedirəm işə də. Paltar seçənsən sənə, gündə bir şey giyinirsən. Həyatım, bax, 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 bax. Sən əgər dəbi yaxşı öyrənsən, görəcəksən ki, paltarlar sənətlə bölünür. Başa düşürsən, sənətlərlə bölünür. Bir adam işə gedər, o boyda mağaza da işləyirsən, krasovka ilə işə gedirsən. Yaxşı da, Cahanda, mən belə rahatdır, mən belə gedirəm. Dahim Zami Gəncəvi deyib ki, bir inci saflığı varsa da çayda, artıq içiləndə dərd verir o da. O deyəsən axı suya edirdi. Elə bil, mən evdə langet pişirirəm, gəlib qapı döyürəm ki, ətim çatmır, yarım kilo ət ver. Elə şey olur. Langet nədir, ay Həlim qardaş? Sponsor 166 təmizlik xidməti. Sponsorlar Nömrə 1 Tədris Mərkəzi və Madeira Mebel təqdim etdi.